Bu qədər mi qorxursan? Qorxma. Səni öldürməyəcəm. Sənin qulağını kəsəcəm ki, qulağında qalsın. Bir də başqasının malına, mülkünə göz dikməyəsən. Ermənistanda tarixi qəhrəman kimi daha çox iki nəfərin adı çəkilir. Onlar məhz türklərə, azərbaycanlılara qarşı amansızlığına görə Qaragin Nidjiyə, Andranik Ozanyana hörmət edirlər. Andranik Ozanyan tarixdə həm də Tayqulaq Andranik kimi qalıb. Yaxşı, Andranikin qulağını kim kəsmişdi? Bununla bağlı bir neçə versiya var. Osmanlı İmperiyasına xəyanətə görə türk zabitlərdən birinin Andranikin qulağını kəsdiyi çox yazılıb. Amma ən ağla batan versiya başqadır. Tarixdən məlumdur ki, Andranikin quldurlarına ən böyük zərbəni 1918-ci ildə Zabux dərəsində Sultanbəy Sultanovun başçılıq etdiyi dəstə vurub. Sultanbəyin elə həmin döyüşlərdən birində əlinə keçən Andranikin qulağını kəsdiyi ehtimal olunur. Laçın rayonunun Kürdacı kəndində yaşayan Əli Paşabəy səxavəti, igidliyi, vətənpərvərliyi ilə ad çıxarmışdı. Çoxlu malı mülkü olan bəy həm də elmə, təhsilə meyli bir ziyalı idi. Hər üç oğluna gimnaziya, universitet təhsil almaq üçün şərait yaradan Əli Paşabəy həm də onları vətənə, torpağa bağlı bir igid kimi böyütmüşdü. Azərbaycanda Xalq Cumhuriyyətinin yaranmasında onun oğullarının böyük rol olub. Hətta kiçik oğlu Xosrov bəy Sultanov Azərbaycan Xalq Cumhuriyyəti dövründə ilk müdafiə naziri olmuş və 1919-cu ilin yanvarından 1920-ci ilin aprel işğalına kimi Qarabağ general qubernatoru vəzifəsində işləmişdir. 1871-ci ildə anadan olan Sultan bəy Sultanov ilk təhsilini evdə xüsusi müəllimlərdən aldıqdan sonra Əli Paşabəy onu Gəncəyə gimnaziyaya qoyur. Gimnaziyada təhsilini başa vuran Sultan bəy daha mükəmməl hərbi təhsilə yiyələnmək arzusundaydı. Odur ki, atasının xeyir duası ilə üz tutur Sankt-Peterburqa. Burada bir neçə ay yaşadıqdan sonra Sankt-Peterburq Hərbi Akademiyasına daxil olur. Sultan bəy haqqında olan mənbələrdən bəlli olur ki, o hərbi təhsilini başa vura bilmir. Bu haqda müxtəlif fikirlər söylənilir. Bəzi mənbələrdə göstərilir ki, güya təhsilini atasının xahişi ilə yarımçıq qoyub vətənə qayıdır. Bəzilərində isə qeyd edilir ki, o zaman rusların qafqazlılara, müsəlmanlara qarşı apardıqları şovinist münasibətə dözə bilmədiyi üçün müəllimləri ilə arasında münaqişə yaranır və nəticədə Sultan bəy akademiyadan xaric edilir. ...1905-ci ildə Qarabağda erməni-müsəlman münaqişəsi dözülməz həddə çatır. Bu zaman Əli Paşabəy könüllü dəstələr yaradaraq ermənilərlə vuruşmağa başlayır. Belə dəstələrin birinə oğlu Sultan bəy rəhbərliyi edir. Günü gündən bu könüllü dəstələrin sayı artır. Onlar Şuşa, Zəngəzur, Cəbrayıl və Cavanşir qəzalarında düşmənə layiq olduğu cəzanı verirlər. 1918-ci ilin əvvəllərində ermənilər bu dəfə təkcə Qarabağda deyil, bütün Azərbaycanda soyqırıma başlayırlar. Bu soyqırımın belə geniş ərazidə başlamasına səbəb erməni quldurları Andranik Ozanyan və Stepan Şamiyan olur. Andranik Qarabağda, Şamiyan isə Bakıda fəaliyyətə başlayır. O Andranik ki, Rus və Fransız hökumətləri 1914-cü ildə türk-müsəlman əhalisinə qarşı hərbi əməliyyatlarda amansız iştirakına görə onu çoxsaylı ordan və medallara təltif etmiş. 1918-ci ildə isə general-mayor rütbəsi ilə qiymətləndirmişdi. Lakin 1918-ci ildə igid oğlumuz Sultan bəy Andranikə ömürlük utanc gətirən bir mükafat verir. O mükafat Andranikə Tayqulaq adını bəxş edir. Tədqiqatlara görə 1918-ci ildə erməni quldur dəstəsinin rəhbəri Andranik Dağlıq Qarabağa keçmək üçün Qarabağ general qubernatoru Xosrov bəy Sultanova icazə məktubu göndərir. Xosrov bəy qardaşı Sultan bəylə məsləhətləşir. Sultan bəy qardaşından icazə verməsini xahiş edir. İcazə alan Andranik tez bir zamanda 30 minlik ordu ilə müsəlmanlara qarşı hücuma keçir. Hərbi təhsilə yiyələnmiş Sultan bəyin uzaqgörənliyi nəticəsində Andranikin ordusu Zabux dərəsində mühasirəyə düşür və düşmən darmadağın edilmiş. Həmçinin Qaragöl ətrafında toplanan çoxsaylı erməni silahlılarının məğlubiyyəti uğradaraq 600 nəfəri əsir götürmüşdülər. Sultan bəy həmin döyüşlərdən sonra Andranikı ələ keçirir. Andranik Sultan bəy Sultanovun əl-ayağını düşərək aman diləyir. Sultan bəy gülərək, bu qədər mi qorxursan? Qorxma, səni öldürməyəcəm. Sənin qulağını kəsəcəm ki, qulağında qalsın, bir də başqasının malına mülkünə göz dikməyəsən, deyərək gedənin qulağını kəsir. 1920-ci ildə Azərbaycanda
Sovet hakimiyyəti qurulduqdan sonra digər vətənpərvər insanlar kimi Sultan bəydə təqib olunmağa başlandı. O, bir müddət meşelerde gizlənməyə məcbur oldu. Sonradan qardaşları Xosrov bəy və İskəndər bəy ilə İrana keçdi. İranda ermənilər İskəndəri öldürür. Sultan və Xosrov Türkiyəyə üst tuturlar. Hər iki igid Türkiyədə Atatürk tərəfindən hörmətlə qarşılanır və mülklə təmin edilir. Ömürlərini də elə Türkiyədə başa vururlar.